videomuza hoş geldiniz əzizlər. Bu mənim bildiyiniz kimi dostum Hökmədir. Əzizlər, biz bugün sizinlə jelbon soğanının üçüncüsünü çəkirik. Yenə həmən kimi üçündə soğan, üçündə jelbon var. İnşallah mən soğan bilməz. Tez başlayaq əzizlər. Gəl Cicikodan kimi bilməz. Cicikod. Ay, əzizlər, kimi başlayaq. Hökmə istəmir. Ay! Ekmeğe soğan düştü. Ekmeği istemir hiç. Kola jelbon. Yanınıza da kola. Ökü ye. Ay. Ye ökü. Hayır. Özellikle ben kazandım. Ekmeğe kadar soğan düştü. Ben de. Ye. Ben iki jelbon yerim. Ben soğan yemeye alışmışım. Yandım. Sağ olun əzizlər. Əzizlər, demək hökmə uduzdum, mən qazandım. Mən 2 dənə jelibon yedim, 1 soğan. Hökmə 2 soğan yedi, 1 jelibon.